أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Sadakallahul Aliyyul Azim. Aziz müminler, Hazreti Peygamberimiz Ramazan ayı için hususi olarak program deyip ki bu program Ramazan ayında icra olunmalıdır. O programın maddelerini biz geçen Ramazanlarda şerh eledik, demişik. Ola bilsin ki bu hutbemizde, bu Ramazan ayında o maddelerin bazısına yeniden nezer eleyecek. Ben geçen çıkışımda, yani dünenki çıkışımda ibadetin barisinde, ibadet barisinde danıştım ve bu ayda ibadetin ne kadar sevap olduğunu, neçə qat insana sevap yazıldığını qeyd elədim. Hazreti Peygamberimiz buyurur ki, bu ayda ibadet en üstün ibadet hesab olunur. Bu ayda Kur'an oxumaq, Kur'an tilavet eləmək, digər aylarda neçə Kur'an tilaveti ilə bərabərdir. Onun bir ayəsini tilavet eləmək və onu başa düşmək, o barədə düşünmək, digər aylarda elə bil bir Kur'an xətm eləmişsən. O qədər savabı var. İki rükət namazın digər aylarda qılınan neçə rükət namazla bərabər savabı var. Yəni bu ay bir fürsət aydır. Buyurur, bu ayda Allah Teala insanın günahlarını əff eləyir. Əgər bir insan bu ayda bağışlanılmasa, bəs onda hansı ayda bağışlanacaq? Bu fürsətdir. Allah öz rəhmət qapılarını açıb bəndələrin üzünə və insanları dəvət eləyir. Ey Peygamberim, mənim bəndələrim mənim haqqımda soruşsalar, de ki, mən yaxınam. Bunu Ramazan ayələri qeyd etdikdən sonra Allah Teala bu ayəni xüsusi olaraq qeyd eləyir ki, mənim bəndələrim mənim barəmdə sual etdikdə, de ki, mən yaxınam. Ucibu da'vətə da'i idha da'an. Kim məni çağırsa, dua etsə, mən cavab verərəm. Fəliyəstəcibu li. Onda isə, onlar da mənim dəvətimi qəbul eləsinlər, cavab versinlər və mənə iman gətirsinlər, bəlkə doğru yolu tapdılar. Bu ayda ibadət çox təkid olunub. Amma görürsən ki, insan ibadətə laqeydliklə yanaşır. İbadət eləmək istəmir. Şeytanın vəsvəsəsi ona güc gəlir. Onun nəfsani istəkləri ona güc gəlir. Bəziləri qorxusundan ibadətə gəlmir. Çətinlikdən qorxur. Amma Allah buyurur ki, Allah sizin üçün çətinlik istəmir, asanlıq istəyir. Hər şeyi asanlaşdırıb, hər şeyi asanlaşdırıb. Oruç tutmağı asanlaşdırıb. Bir xəstə olanlar tutmasınlar. Səfərdə olanlar tutmasınlar. Hamilə qadınlar tutmasınlar. Süd verən qadınlar tutmasınlar. Çox qocalmış insanlar ki, zəifdirlər, tuta bilmirlər, tutmasınlar. Allah sizin üçün asanlıq istəyir, çətinlik istəmir. Amma bununla bərabər görürsən ki, məsələn, bir insan ibadətə gəlsin, çətinlik çəkir. Nəsə mani olur. Bunun bir neçə səbəbi var insan ibadətə
laqeydliklə yanaşır. Ya ibadət əhlidir, amma öz ibadətində səhlənkardır. Bunun səbəbi var. Birinci səbəb dedik ki, valideynlərin səhlənkarlığı, valideynlərin günahı. Valideyn öz uşağını öyrətməyib. Valideyn öz uşağına dini öyrətməyib. Tərbiyə eləməyib. Bu mühitdə tərbiyə eləməyib. Dini aşılamayıb ona. Allah sevgisini, Peyğəmbər sevgisini, Əhl-i Beyt sevgisini aşılamayıb. Quran öyrətməyib. Övladın valideynin boynunda haqları var. Necə ki, övladın boynunda valideynin haqları var, bu qarşılıqlıdır. Ata öz uşağına din öyrətməlidir. Bu vacibdir. Çünki din həm dünyanı təmin eləyir, həm də axirəti təmin eləyir. Din olmasa, həmən övlad əxlaqsız olar, tərbiyəsiz olar, əlindən hər şey gələr, gedər cürbəcür qruplara qoşular, cürbəcür yollara gedər. Onun bu mühitdə, indiki şəraitdə ən çox uşağın qarşısını alan dindir. Mümkün deyil başqa tərbiyələr güc gəlsin. O nəfsani istəklərə, indiki cavan mühitində, indiki şəraitdə digər qüvvələrin təsiri yoxdur, digər tərbiyələrin təsiri yoxdur. Cüz'i təsiri ola bilər. Amma insan Allahı başa düşsə, övlad Allahı başa düşsə, Allahı tanısa, dini tanısa, o heç vaxt getməz. Ona görə indiki zəmanədə daha çox valideynlərin vəzifəsi odur ki, öz övladlarına dini öyrətsin. Həzrəti Peyğəmbərimiz buyurur ki, İnnehu nazara ila ba'dil atfal faqila waylun li awladi akhiriz zaman min abaihim. Baxırdı uşaqlara. Həzrəti Rəsulullah baxdı uşaqlara, dedi ki, axirəz zamanın uşaqlarının atalarına vay olsun. Həzrəti Peyğəmbərimiz buyurur ki, axirəz zamanın övladlarının atalarına vay olsun, vay olsun onların atalarının hallarına. Əshab sual elədi ki, ya Rasulallah, müşrik atalarına vay olsun. Dedi, yox, mümin atalarına vay olsun. Dedi, necə ya Rasulallah? Dedi, ona görə ki, لا يُعَلِّمُونَهُمْ شَيْئًا مِنَ الْفَرَائِضِ. Dinin hökümlərini öz övladlarına öyrətməzlər. Özləri namaz qılırlar. Mömindirlər, amma öz uşaqlarını o mühitdə tərbiyə eləmirlər. وَإِذَا تَعَلَّمُوا أَوْلَادَهُمْ مَنَعُوهُمْ. Və yaxud bəziləri öyrədər, şərait yaradar, göndərər, məsələn, Quran oxutdurar filan. Amma əmələ gəldikdə, hətta valideyn o uşağın qarşısını alır ki, dinə əməl eləməsin. Mani olur ona. Məsələn, qız hicab bağlamaq istəyir, valideyn mani olur. Ata-ana mani olur. Övlad məscidə getmək istəyir, ata-ana mani olur. Nə qədər bizə o cür müraciət edənlər var, sual soruşanlar var ki, bizim vəzifəmiz necədir? Və yaxud toy eləyirlər, övlad istəyir Allah bəyənən toy eləsin, amma validin mani olur. İndiki zəmanənin bəlası budur ki, qədimdə bir müqayisə eləyək. Qədimdə atalar öz övladlarına tərbiyə eləyirdilər, nəsihət eləyirdilər, doğru düzgün yola, haqq yola dəvət eləyirdilər. Amma indi övladlar atalarını dəvət eləyirlər, amma ataları gəlmir. Zəmana əvəz olur. Ondan sonra buyurur, radu və radu anhum bi aradin yasirin min ad-dunya. Atalar öz övladları üçün dünyanın kiçik bir hissəsinə razı olar, təki dinə əməl eləməsin. Getsin dünyanı qazansın, kiçik bir pay qazansın.
Kiçik de olsa yine razıdır ki dinə əməl eləməsin. Bəziləri dünyanı qazanmaq üçün, çox var dövlət qazanmaq üçün dindən əl götürüblər. Amma bəziləri də var ki, kiçik bir pay üçün öz ahirətini dünyasına satırlar. Amma bəziləri də var ki, başqaları dünyanı qazanmaq üçün öz ahirətlərini satırlar. Həzrəti Peyğəmbər buyurdu, ən bədbəxt insan odur ki, öz dünyasını, öz ahirətini dünyasına satır. Ondan da bədbəxti odur ki, öz ahirətini başqalarının dünyasına satır. Başqaları yaxşı yaşasın deyə götürür, ona xidmət eləyir, Allahın əksinə gedərək. Onun əmrlərinə itaat eləyir, amma günah görür, günah iş görür. Ağası nə əmr eləyir, onu da eləyir. Ona görə valideynlərin səhlənkarlığı səbəb olur ki, övladlar ibadətə laqeydlik göstərsinlər. Mərhum şəhid mütəhhəri, Allah rəhmət eləsin, artıq onun kitabları bizdə də işıq izi görür və insanlarımız onun əsərləri ilə tanışdılar. Bilirlər ki, necə alim olub, necə filosof olub, necə mütəfəkkir olub. Bir səhər süb durardı, öz həyətində uca səslə əzan deyərdi və öz övladlarını namaza dəvət eləyərdi ki, gəlsinlər onunla cəmaat namazı qılsınlar. Mərhum Kaşiful Qita şiə aləminin ən böyük fəqihlərindən biri olub. Nəcəfdə ən böyük müştəhidlərimizdən biri olub, Allah onu rəhmət eləsin. Bir dəfə gəldi, səhər süb öz övladını yuxusundan ayıldır, oyadır ki, gedək Həzrəti Əmirül-Müminin Əli əleyhissalamın hərəminə orada namaz qılaq. Övladı da indi şirin yuxudan ayılmaq istəmir, deyir, sən get, mən də gələrəm. Deyir, yox, iki nəfər getməliyik. Götürür övladını, gedir. Övladı da az yaşı olmur, yəni uşaq da olmur. Gedir, hərəmin qapısında səhər süb, hələ sübhün gözü açılmamış dilənçiləri görür orada. Ki, əl açıblar cəmaata. Deyir, övladım, o dilənçiləri görürsən, nəyə görə əl açıblar, nəyə görə bu cür, məsələn, soyuq, səhər süb vaxtı gəlib əyləşiblər, əl açıblar. Deyir, ona görə ki, istəyirlər bir dinar, bir dirhəm, iki dirhəm qazansınlar. Deyir, onların yəqini var ki, onlar onu qazanacaqlar. Deyir, yox. Ola bilsin ki, heç kəs vermədi. Yəqinləri yoxdur ki, qazanacaqlar. Deyir, bax, yəqini olmaya-olmaya, imanı olmaya-olmaya, amma yenə əl açıblar, yenə ümid eləyirlər. Gördü ki, şəraiti hazırlayıb, indi söz demək vaxtıdır, dedi, övladım, əgər insanın imanı olsa, yəqini olsa ki, Allah verir, əməllərin əvəzini verir, əməllərin savabını verir dərhal, dua eləyəndə Allah cavab verir, buna yəqini olsa, insan Allaha əl açmaz, insan səhər süb durmaz, öz ruzisinin, öz xeyrinin arxasınca getməz, gedər. Demək, insanın müşkülü nədədir? Yəqinin olmamasında. Valideynin, bax, uşağına tərbiyəsidir. Sahib İbni Əbbad var idi. Sahib İbni Əbbad Ali Buya hakimiyyətində, bu da Əbbasi xilafətində bir müddət xilafət şiələrin əlinə düşmüşdü. Amma zahirən Əbbasi xəlifələri figur kimi saxlayırdılar, amma əslində şiənin hakimiyyəti idi. Ali Buya, ondan sonra Ali Kiyə. Bunlar təxminən 300 ilə yaxın şiələr Əbbasi xilafətində hakimiyyətdə olublar. Düzdür, İmam Həsən Əsgəri ilə salamdan sonra olublar. Yəni, İmam Zamanın qeybəti dövründə olub.
Bu Ali Buya'nın vəziri olub bu sahibi İbn Əbbad. O qədər səxavətli idi ki, onun səxavəti dillər əzbəri idi. Hətta iş o yerə gəlib çatmışdı ki, Ramazan ayında kim onun evinə gəlsəydi, iftar verməmiş yola salmırdı. Gərək onun evində iftarı açaydı. İş o yerə gəldi çatdı ki, hər iftar vaxtı mindən çox qonağı olurdu. Böyük süfrələr açırdı. O cür səxavətli idi. Ondan soruşurlar ki, nə səbəb oldu bu cür səxavətli oldun? Gözəl xasiyyət qazandın. Dedim, mən uşaq ikən məscidə dərsə gedirdim. Anam həmişə bir dirhəm mənə verirdi. Deyirdi ki, get, kim, hansı dilənçi sənə rast gəldi, verərsən ona. Və mən o işi görürdüm. Anamın verdiyi pulu dilənçiyə verirdim. Hər gün bunu təkrar eləyirdi anam. Və həmən anamın tərbiyəsi, anamın bu əməli məndə vərdiş yaratdı. Vərdiş yaratdı, adət elədim, verən ələ öyrəşdim. Anamın tərbiyəsidir bu. Görürsünüz, valideynlərin nə qədər təsiri var uşağın tərbiyəsində. Bir ata alim idi. İstəyirdi öz kiçik övladlarını namaza öyrəşdirsin. Dedi ki, övladlarım, əgər namaz qılsanız, səhər sübh dursanız, namaz qılsanız, Allah-Tala mələikələrə əmr eləyər, sizin üçün konfet gətirər. Və görərsiniz ki, hər səhər-səhəri balışın altında konfet var, yastığın altında konfet var. Bunlar da hər səhər-səhəri duranda tez birinci balışın altına baxırdılar. Görürdülər ki, iki dənə konfet qoyublar. Mələk bunlar üçün konfet gətirir. Və konfeti yiyirdilər, öz namazlarını da qılırdılar, ya Allah, yenə yatırdılar. Bir müddət o cür oldu. Bunlar ta böyüdülər. İndi ata görür ki, dayı vaxtıdır. Dayı bu konfetin məhəbbətini onların ürəyindən çıxardıb, Allahın məhəbbətini salmaq lazımdır. Bu səfər konfet qoymur. Övladlar durur, deyir ki, atacan, bəs deyəsən mələklər yaddan çıxarıblar, bu səfər konfet yoxdur. Ata deyir ki, bəs balalar, mələklər yaddan çıxarmayıblar. Mələklər görürdülər ki, siz uşaqsınız, ona görə konfet gətirirdilər ki, sizi sübh namazına, Allahın ibadətinə oyatsınlar. Amma indiki gördülər, dayı, siz böyümüsünüz, Allahı dərk eləmisiniz, Allahın məhəbbəti ilə yaşayırsınız, da gördülər ki, konfetə ehtiyac yoxdur, siz özünüz elə o cür durarsınız, Allahın məhəbbətinə görə durarsınız, ibadət eləyərsiniz. Bax, bu cür eləyənlər də olub. İnsan hər hansı yolla, halal yol təbii ki, hər hansı yolla öz övladını tərbiyə eləməlidir və ona din öyrətməlidir, bezdirməməlidir, bir şeydə çox təkid eləməməlidir. Uşaqdır, məsələn, yatır, valideyn gedir, sübh vaxtı durur onun başının üstündə, dur ki, dur. O cür olmaz. Düzdür, o cür də eləmək lazımdır, amma çox bezdirmək lazım deyil. Uşaq ibadətə nifrət eləyər. Çünki onu şirin yuxudan oyadırsan. Yavaş-yavaş Allahın məhəbbətini aşılamaq lazımdır. Əgər sən Allahın məhəbbətini aşılasan, o özü durar. Amma Allahın məhəbbəti olmasa, sənin qorxusundan durar, sən bir söz deməyəsən, danlamayasan deyə durar, ibadət eləyər. Amma elə ki, müstəqil oldu, yavaş-yavaş atanın təsirinin altından çıxmağa başladı, o ibadəti tərk eləyər. Çünki nifrət eləyir ona, ona mani olub. Uşaq oynayır, sən oyundan ayırırsan, deyirsən ki, gəl məsələn filan şey elə, gəl namaz qıl, gəl Quran oxu, xeyr. Uşaq həm oynamalıdır, vaxt olmalıdır uşaq üçün. Həm oynamalıdır, həm də öz dərsini oxumalıdır.
O cür de boş bırakmak olmaz. Çünkü uşaq adeten oynamak istiyor. Ders okumak, çalışmak falan istemez. Ama insan her şeyi vaxtla, başa salmakla eləməlidir. Bax, Hazreti Resul Ramazan ayının programlarında buyurur ki, öz kiçiklerinize, evlatlarınıza rəhm eləyin bu ayda. Onlara ehtiram eləyin. Onlara mərhəmət göstərin. Əvvəlki günlərdən daha fərqli yanaşın. Ki onlar başa düşsünlər ki, bu Ramazana xatirdir. Ramazana görədir, atamız əvvəlkindən daha da çox mehribandı. Daha da çox qayğı keçdi. Daha da çox diqqətlidir. Bu cür insan tərbiyə edə bilər öz övladlarını. Həzrəti Rəsulun mövludunda, məsələn, bir qonaqlıq təşkil eləsin evində. Bir gül alsın, gətirsin, övladlarına versin. Bir hədiyə alsın, bu cür aşılayırsan. İnşallah Allah Teala bizi müvəffəq eləsin. Bizlər də səhlənkar olmayaq öz övladlarımızın tərbiyəsində. İnşallah gələn günlərimizdə digər səbəblərə toxunacağıq. Allah Teala'nı and verək onun böyüklüyünə xatir, onun izzətinə xatir, bizləri bağışlamamış dünyadan aparmasın. Allah Teala Ramazanın feyzini, bərəkətini, rəhmətini, məğfirətini bizlərə nəsib eləsin inşallah. Allah Teala bizim bütün günahlarımızdan əfv qələmi çəksin. İmam-ı Zaman əleyhissalamının zuhurunda təcil eləsin. Bizləri o həzrətin əskərlərindən qərar versin. Allah Teala İslamın düşmənlərini, Qur'anın düşmənlərini məhv-i nabud eləsin. İslam'a xidmət edənləri hər yerdə qalib və müzəffər eləsin inşallah. İşğal altında olan torpaqlarımızı, bütün İslam torpaqlarını işğaldan azad eləsin. Allah Teala bizim hamımızı müvəffəq eləsin inşallah. İltimas-ı dua eləyiblər.